siyasi oyunların kurbanı oldu. Yani o işlediği dövrdə də həqiqətən bütün enerjisini sərf edirdi, məsələn o kosmik mərkəzin yaradılmağına. Çox böyük planları vardı. Kosmik şəhərcik yaranmalıydı, proyekti vardı. Amma dövlət katibi olandan sonra eyni enerji ilə artıq dövlətə qulluq edirdi. Onu da qurbanı oldu. Dokuz yaşım var idi, atam rəhmətə gedəndə və işitmişəm televizordan və bugünkü günəcə mən inana bilmirəm ki, mən onu itirmişəm. Mətbuatda da oxuyuram, sonra o Facebookda çox cəmaatın, bizim millətimizin rəylərini oxuyuram və çox şadam ki, 20 noyabr 91-ci il Qarabağda, Qarakənddə o faciəvi biz verdiyimiz şəhidləri hamını atan başda olmaqla hamını yad edilər. Rahim Maliki Yomiddin İyyaka na'budu ve iyyaka nesta'in. Allah rəhmət eləsin. Allah rəhmət eləsin. Sofiq müəllim Azərbaycan elmi mühitində kosmik tədqiqatlar sferasını yaratdı. 20 ilə yaxın ona rəhbərlik elədi və bu dövrdə o kosmos elə bir səviyyə çatdırdı ki, onun yaratdığı məktəb bütün SSR məkanında, beynəlxalq məkanda, Avropada tanındı. Hətta son dövrlərdə, onun fəaliyyətinin son dövrlərində yaratdığı elmi nəzəriyyələr, texniki vasitələr digər qitələrə də yol açmışdı. Neçə nəfərlər bizdən mənzil şəraitini yaxşılaşdırır, ev alıblar və bu gündə Tofiq müəllimin dəstəyi ilə deməli, aldıqları, onun imzasından alınan mənzillərdə yaşayırlar, öz həyatlarını davam etdirirlər. Biz bütün bunları həmişə uca tutmalı, həmişə Tofiq müəllimin xatirəsini yüksək tutmalıyıq. Vatanım,